Böyük alim Albert Einstein vaxtilə vurğulayıb ki, planetimizdə arılar yox olduğu zaman dünyanın sonu çatacaq. İnsanlar arılar olmadan cəmi 4 il yaşaya bilərlər. O, həmişə bəşəriyyətin yer kürəsindəki bütün bal arılarını məhv etməklə özünü məhv edəcəyindən qorxub. Big Ass Esoriter Ruya istinadən verdiyi xabərə görə Onun bu məyus edici proqnozu artıq gerçəkləşməyə başlayıb. Alimlər arıların planetimizdən sürətlə yoxa çıxmasına görə narahatdırlar. Ötən həftə Xorvatiyanın Međimurje rayonunda 50 milyondan çox arı ölü tapılıb. Bununla bağlı ölkədə hətta təbii fəlakət elan olunub. Həftənin əvvəlində 20 arıcı Təxminən 600 pətəkdə olan arıların öldüyünü deyib. Ekoloji fəlakətin səbəbinin pestisit zəhərlənməsi olduğunu guman edirlər. Hazırda arılar və onların istehsal etdiyi balın tərkibi eləcə də hadisənin insan sağlamlığına mümkün təsirləri araşdırılır. Zəhərin ən qısa zamanda aradan qaldırılması və qalan arıların qorunması üçün arıcılara maddi yardım göstəriləcək.